Baş prokurorluqda Elmi Məsləhət Şurasının növbəti iclası keçirilib. Şuranın iclasını açan Baş prokuror Kəmlan Əliyev, Silahlı qüvvələrin ali başkomandanı İlham Əliyevin rəhbərliyi ilə Vətən mübaribəsində qazanılmış şanlı qələbə, işğaldan azad edilən ərazilərimizdə həyata keçirilən geniş quruculuq bərpa işləri və layihələr, Ermənistan hərbi-siyasi rəhbərliyinin göstərişi ilə törədilən sülh və insanlıq əleyhinə cinayətlərin ifşa olunması, təqsirkar şəxslərin məsuliyyətə cəlb edilməsi barədə şura üzvlərini məlumatlandırıb. Bildirilib ki, şuraya daxil olan qurumlar eləcə də tərəfində şol ölkələrin tədrik resurmları, akademiyalar arasında iki tərəfli və çoxtərəfli əməkdaşlıq əlaqələrinin inşaf etdirilməsi istiqamətində ciddi işlər görülüb. İcaz çərçivəsində Ermənistan tərəfindən mülki əhalimizə qarşı törədilən sülh və insanlıq əleyhinə cinayətlər və bununla bağlı təzminat məsələləri, işğal altında olan müddətdə torpaqlarımızda urbisidaqların törədilməsi, hərbi münaqişələr zamanı mülki əhalinin qorunması və insan hüquqlarının müdafiəsi mövzusunda müzakirə və çıxışlar edilib. Eyni zamanda özəl sektorda anti-korrupsiya standartları və norma yaratma fəaliyyəti adlı vəsaitlərin tə gidim artık